Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Kardeş sual verdi ki, bu hadisi izah ederdiniz. Abu Bakr radıyallahu anhu, Allah Resulü sallallahu aleyhi ve sellem belə demişdir. Mənə salavat etməyi çoxaldın. Həqiqətən Allah qəbrimin yanında mənə bir mələk müvəkkil etmişdir. Ümmətimdən bir kişi mənə salavat etdikdə, mənim həmin mələk mənə deyir, ey Muhammed, indicə filankəsin oğlu filankəs sənə salavat dedi. Bəli, bu səhihdir. Hədis səhihdir və bu da, yəni, xas Peyğəmbər sallallahu əleyhi və səlləmə olan bir şeydir. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm səhih hədisdə buyurur ki, Allah subhanət hala yerə Peyğəmbərlərin cəsədlərini yeməyi haram etdi. Peyğəmbərlərin cəsədlərini yeməyi haram etdi. Peyğəmbərlərin cəsədləri olduğu kimi qalır. Yəni, onlar başqa insanlar kimi çürüyüb getmir. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm başqa hədisdə buyurur ki, sizdən biri və lə təcəlu, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, evlərinizi qəbirlərə çevirməyin. Həqiqətən sizdən biri mənə salavat gətirdiyi zaman o harda olursa olsun, onun salavatı mənə çatır. Və həmin bu hədisi, hansı ki bu, Abu Bakr radiyallahu anhın hədisi şərh edir. Yəni, necə çatır? Allah subhanət hala bir mələk təyin edib, o mələk Peyğəmbər sallallahu aleyhi ve sələmə kimin ona salavat dediyini bilir. Amma necəliyi, nətər deyir, nətər çatır, Peyğəmbər sallallahu aleyhi ve sələm necə eşidir? Yəni, bunlar artıq qeyb aləmidir. Əsas məsələ bizim iman gətirməyimizdir ki, yəni, bu baş verir. Bəli, Peyğəmbər sallallahu aleyhi ve sələmə olan salavatlar, sallallahu aleyhi ve səlləm, bu salavatlar ona çatır. Ona çatır və mələk vasitəsilə ona bildirilir. Necə ki, başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sələm buyurur ki, yəni, ümmətimin əməlləri mənə göstəriləcək və onların yəni qəbirdə olduğu vaxtı və onların ən çirkini, yəni zinadır. Bu cür mənada hədisləri var və başqa əməllər həmçinin, yəni bu cür mənada hədislər var. Bu da həmçinin dəlalət edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə qəbirdə olsa belə elə əməllər var ki, ona bildirilir. Həmçinin də ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə salavatın çatdırılması.